Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bu günlərdə qarşıma vergi orqanının bir açıqlaması çıxmışdı və qeyd olunmuşdu ki, mikro sahibkarlıqla bağlı güzəşt təxirə salınır. Və bu açıqlamadan görünür ki, vergi orqanı atdığı addımın yanlış olduğunu artıq başa düşür. Bu tənqidlərə qarşı heç nə edə bilmir və məcbur olub belə bir açıqlama verir. Qeyd edim ki, vergi orqanları tənqid edən şəxslərdən biri də mənəm və əgər onlar bu tənqidləri düzgün yanaşırlarsa və yanaşmada əgər gördükləri səhvləri boynlarına alırlarsa, o halda bizim kimi iqtisadçıların hələ öz orqanına dəvət edib, hər hansı bir vəzifə verib, onlara ümumilikdə digər şəxslərə verilən əmək haqqının ən azı 30%-ni versə, bəlkə də çıxış yolunu bizlər də onlara təqdim edə bilərik. Diqqətinizə görə təşəkkür edirəm.